Bakıdan Yeni Zelandiyaya poçtla narkotik vasitə göndərilməsinin qarşısı alınıb. Hava nəqliyyatında Baş Gömrük İdarəsinin Bakı Kargo Terminalında beynəlxalq sürətli poçtlaşma şirkəti vasitəsilə göndərilən bağlamaya baxış zamanı gömrük nəzarətindən gizlədilən 1 kilogramdan çox metamfetamin psixotrop maddəsi aşkarlanıb. Fakla bağlı cinayet işi başlanılıb. Aparılan istintak zamanı cinayeti törədən şəxs məsuliyyətə cəlb olunub. Barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda istintak davam edir. Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları isə narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində növbəti əməliyyat həyata keçiriblər. Əvvəllər məhkum olunmuş Arafat İsmayılovun Qobu qəsəbəsində yaşadığı evin həyətində çətənə bitkilərini əkib becərdiyi barədə əməliyyat məlumatı daxil olub. Evə baxış zamanı 7 kilogram marihuana, həyətiyani sahədən isə kultivasiya yolu ilə yetişdirilən ümumi çəkisi 28 kilogram olan çətənə kolu aşkarlanıb. Arafat İsmayılov ifadəsində narkotik tərkibli bitki bir müddət əvvəl əkdiyini və xüsusi qulluq edərək yetişdirdiyini etiraf edib. Polis əməkdaşları gəlib tutublar 78 dənə əkdiyim marihuananı. Faktla bağlı materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Rövşən İlyasov, ASTV Xəbər.